Bu qısa müddətdə üz dərimin bu qədər dəyişəcəyini mən də gözləmirdim. Gündəlik istifadə etdikdən sonra fərqi o qədər gözəl gördüm ki, məhsulu mütləq ki gündəlik istifadə etməlisiniz, o zaman nəticəsini görəcəksiniz. Dərimdə olan rəng bərabərsizliyi aradan qalxdı, olan xırda ləkələrim getdi, sızanaqlar yox oldu və ən əsası qara nöqtələr artıq əlvida demişəm. Üzümdə olan həfəf qırışlar açılmağa başlayır və dərim cavanlaşır. Faberlic-in Retinol seriyasını günlük olaraq istifadə etməlisiniz. Keyfiyyəti möhtəşəm, qiyməti münasib və nəticəsi çox gözəldir. Bu qısa müddətdə üz dərimin bu qədər dəyişəcəyini mən də gözləmirdim. Gündəlik istifadə etdikdən sonra fərqi o qədər gözəl gördüm ki, məhsulu mütləq ki gündəlik istifadə etməlisiniz, o zaman nəticəsini görəcəksiniz. Dərimdə olan rəng bərabərsizliyi aradan qalxdı, olan xırda ləkələrim getdi, sızanaqlar yox oldu və ən əsası qara nöqtələr artıq əlvida demişəm. Üzümdə olan həfəf qırışlar açılmağa başlayır və dərim cavanlaşır. Faberlic-in Retinol seriyasını günlük olaraq istifadə etməlisiniz. Keyfiyyəti möhtəşəm, qiyməti münasib və nəticəsi çox gözəldir.